Samuxun ən böyük yaşayış massivlərindən biri hesab olunan Hacıallar kəndi təbii qazla təmin edilir. Azərqaz İstehsalat Birliyinin sürətlə davam etdirdiyi işlər nəticəsində 100-ə yaxın abonentin təbii qaza olan tələbatı ödəniləcək. Biz neçə illərdir qazla əlaqədar olaraq çox əziyyət çəkmişik. Elə olubdu ki, evi isitməyə biz odun tapmamışıq. Meşədən də oduna qırmağa, yəni ki, qadağandır. Biz nəyinlə, qazlaşmayla, yəni ki, istəyirik ki, qazımız olsun. Belə ki, sözü gedən massivin qazla təmin olunması ilə Samuxda mavi yanacaq verilən yaşayış məntəqələrinin sayı 30-a çatacaq. Samux rayonunun ən böyük yaşayış məntəqələrindən biri olan Hacıallı kəndinin mavi yanacaqla təmin olunması insanlarımızın həyat şəraitinə öz müsbət təsirini göstərməklə yanaşı, həm də bu kəndin sakinlərinin yanacaqla, xüsusilə də qış aylarında istilik sardan mövcud olan problemlərini bir dəfəlik həll etmiş olacaq. Hazırda padratçı şirkət tərəfindən daşıyıcı və paylayıcı qaz xətlərinin çəkilməsi işləri həyata keçirilir. Daxili xətlərin çəkilməsi bitdikdən sonra yekunda mənzillərə sayğacların quraşdırılması aparılacaq. Qazın masifdə bu günə qədər qaz olmamışdı. Kənd əhalisi qaz sardan çox əziyyət çəkirdi, odun ocaqdan istifadə edirdi, həm də maddi durumlarına təsir edirdi. Hardasa da bir həftəyə, 10 günə bu qaz çəkilişi yəqin ki, yekunlaşar. 500 nəfər ailə bu qaz çəkilişindən yararlanacaq. Hazırda Samux rayonunda 14.300-ə yaxın abonent mavi yanacaqdan istifadə edir və rayonda qazlaşmanın səviyyəsi 96% təşkil edir. 2024-cü il dövlət proqramında rayonun Gürcüstanla həmsərhəd olan 5 kəndinin qazlaşdırılması da nəzərdə tutulur. Xaliq Qurbanlı, Rəşidə Zülfiqarova, Fuad Quliyev, Orxan Qayıbov, ASTV Xəbər.